Azərbaycan Avropa üçün də tolerantlığın bariz nümunəsi ola bilər. Çünki ölkəmizdə müsəlmanlarla yanaşı, xristianlar, yahudilər və digər dinlərin nümayəndələri müstəqil və mehriban şəkildə yaşayırlar. Bunu Varşava Fundamental Azadlıqlar, Sərbəst Toplaşmaq və Dini İnanc Azadlığı mövzusunda keçirilən konferansda Demokratiya və İnsan Haqları İnstitutunun təsisçisi Əhməd Şahidov deyib. Bildirib ki, Azərbaycan dini radikalizm və terrorizmlə mübarizədə ABŞ və Qərb dövlətləri ilə birgə addımlayıb. Bütün bunlara baxmayaraq, Qərb ölkəmizə qarşı ikili standartlar tətbiq edir. Bugün Azərbaycanda dini fərqlilik və tolerantlıq sayəsində heç bir problem yoxdur. Bu yaxınlarda Amerika Birləşmiş Ştatları nümayəndəsi çıxışında Azərbaycanda bəzi müsəlman dininə mənsub şəxslərin həbs edildiyini qeyd edib. Amerikalı həmkarıma xatırlatmaq istəyirəm ki, mən də müsəlmanam və Azərbaycan əhalisinin 95% müsəlmandır. Və qeyd etdiyiniz şəxslər Azərbaycanda dini radikalizmi dəstəkləyənlər və ölkədə terror aktları törətməyə çalışanlardır. Hətta Amerika Birləşmiş Ştatları qüvvələri Əfqanistanda olanda da Bakı ilə Vaşinqton arasında strateji əməkdaşlıq var idi. Amma bugün biz görürük ki, Vaşinqtonda bəzi senatorlar Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə çağırırlar. Bu ikili standartdır.